Azərbaycanda qazın əhaliyə limitlə verilməsi də narazılığa səbəb olub. Respublikaya açıqlama verən iqtisadçi ekspert Akif Nəsirli deyir ki, dünyada təbii sərvəti olan ölkələrdə həmin sərvət daxildə əhaliyə maya dəyərinə verilir. Bir çox ölkələrdə təbii qazın vətəndaşlara maya dəyərinə verildiyini görürük, həmçinin təbii qazı olan ölkələr daxildə satdığı qiymətlə dünya bazarındakı qiyməti müqayisə etmir. Ancaq Azərbaycanda qazın qiymətini qaldıranda bunu dünya bazarındakı bahalaşma ilə əlaqələndirirlər. Əslində dünyada təbii qaz bahalaşanda biz daha çox qazanc əldə edirik. Yəni dünyada təbii qaz bahalaşanda bizdə ucuzlaşmalıdır. Ancaq biz bunun əksini müşahidə edirik. Dünyada bahalaşma olanda ölkəmizdə də qiymət qalxır nəzərə almaq lazımdır ki, Azərbaycanda istehsal olunan təbii qazın 1/3-i ölkə daxilində istifadə edilir, 1/2-si isə xarici ixrac edilir. Həmçinin ölkəmizdə istehsal edilən təbii qazın yarısına qədəri də əsrin müqaviləsinə uyğun olaraq BP şirkəti tərəfindən hədiyyə olunur. Bu səmət qazı deyil, yəni bu qaz müqaviləyə əsasən pulsuz olaraq bizə verilir. Ölkəmizdə həmin qazdan məişəftə istifadə edilir. Expert müqayisə üçün deyib ki, İran'da qazın 1 kubunu Azərbaycan pulu ilə 2 qəpiyə verirlər. Azərbaycanda isə təbii qazın kubu 20, 25 qəpiyə təklif edilir. Heç min 200 kub iki aya belə bəs etmir. Nəticədə limit keçilir. Yəni bizdəki ortalama qiymət İrandan belə 10 dəfə bahadır. Buna görə də ya qiymət ucuzlaşmalı ya da limitlərlərlə olunmalıdır.